Mən Məmmədzadə Cavid Sabitoğlu, Yevlax rayonu Yuxarı Düzək kənd sakini, 2-ci Qarabağ müharibəsinin veteranı. Oğlum Məmmədzadə Cavid Cavidoğlunu qolu qırıldığına görə Mingəçevir şəhər mərkəzi xəstəxanasına gətirmişdi. Onlar bu barədə onun qolunun yəni bitişməməyini, bunun üçün əməliyyat lazım olduğunu və əməliyyatın da Ağdaş rayonunun mərkəzi xəstəxanasında İdris doktor tərəfindən aparıla biləcəyini mənə məsləhət gördülər. Həmin günü günorta saatlarında sonra Ağdaş rayonuna İdris həkimin yanına getdim. Övladım və anası ilə birlikdə. İdris həkim evladımın qoluna mil taxılmağını və bundan ötəri əməliyyat olacağını bildirdi. Mənə lazımi sənədlərin, həkimdən keçmək üçün analizlərin siyasını verdi və sabahsı günü bunlardan mütləq keçməyimi məsləhət bildi. Mən də sabahsı günü evladımı apardım. Yevlax rayon mərkəzi xəstəxanasında qeydiyyatda olduğumuz ünvana görə orada nə analizlər vermişdilərsə onlardan keçdik və növbəti gün, axşamı günü zəng elədim həkimə. Mənə məlumat verdi ki, anesteziolog Məsimov Nizaməddin Mingəçevir şəhər regional hospitalında işlədiyinə görə səhər saat 7 radələrində burada olun ki, saat 9-da Nizaməddin müəllim 9-da regional hospitalda işdə olmalıdır. Bunun üçün tez gəlməlisin. Mən də övladımın acı çəkməməyini istəyirdim. 2 dəfə qolunu təkrar cəhd edib qırmışdılar. Alınmamışdı. Mən də istəyirdim ki, acısız olsun. Ata kimi istəmirdim. Səhər saatlarında saat 7 tamında dedikləri vaxtda analizlərin cavabını götürərək COVID analizindən belə verilmişdi, amma cavabı çıxmamışdı. Götürdüm, yaxınlaşdıq Ağdaş şəhəri mərkəzi xəstəxanasına, yeni xəstəxanasına. Bizi analizin kağızlarını aldılar və öz anamla mən getmişdim. Bizi bir otağa saldılar, dedilər, bura COVID xəstəxanasıdır. Uşağı əlimizdən ki, siz kənarda durun, apardılar əməliyyat xanaya. Ayın 17-si, noyabr ayının 17-si, səhər saat 8-20 dəqiqə qalmış. Uşağı apardılar əməliyyat xanaya. Bir yarım saat, 40 dəqiqə müddətindən sonra əməliyyat xanadan bir tibb bacısının qaçaraq çıxdığını gördüm və adrenalin nəsi lazımdır. Saat 11 oldu, 12 oldu, çıxan olmadı. Heç bir səs soraq da yoxdur, qapı da bağlı. Saat 1-ə işləmiş travmatolog İdris Əliyev çıxdı. Mən arxadan bunu gördüm və yaxınlaşdım ona ki, bəs həkim, niyə çıxmırsınız, nə olubdur, nəsə mənə yaxınlaşaraq kənara çəkdi, dolmuş şəkildə heç əməliyyata başlamamış, narkozu vuran kimi uşağım getdi. Ama hər hansı bir formada bir iradı olub mu ki, uşaqda hansısa bir başqa bir daxili xəstəlik mi var və yaxud da ki, başqa bir hal mı var? Xeyr. Yəni, analizdə həmin uşağın qol layihəsində cərrahi əməliyyatın aparılması üçün yetərli hesab. Yetərli hesab. Mənə verilən siyahıda qanın ümumi analizi, qanın biokimyəvi analizi, bir də hepatit, 3 qandan analiz və COVID analizi, bir də COVID analizi idi, bir də bir sözlə tələb olunan analizlərin hər birini çatdırmışdıq. Bu belə, həkim belə deyəndən sonra burada da aydın məsələdir.
Aləm qarışdı bir-birinə, hamı yığıldı, polislər, prokuratura, hamı gəldi. Polis rəisi var idi, mənə yaxınlaşdı ki, Cavid, dur, evladına hələ heç bir şey olmuyor. Səhv məlumat, yalan məlumat. Söhbət Ağdaş rayon mərkəzi xəstəxanasından. Bəli, Ağdaş rayon mərkəzi xəstəxanasından. Hələ evladın sağdır. Yəni, ümid var. Mən atayam, mənə də ümid var. Dünya demək. Bunlar başladılar bizə film çəkməyə. 2 gün bizə filmi davam elətdirdilər. Hamı gəldi, qohum, qardaş, hamı xəstəxanadadır. O zəng eləyir, bundan bir məlumat, o zəng eləyir, bundan bir məlumat. Yaxın bir həkim var idi. Dedi ki, narkozu vuran kimi uşağın beyni bioloji ölüm keçiribdir. Klinika ölüm keçiribdir. Şoka düşübdü. Bu da ki, mümkündür 12-24 saat ərzində güclü nevropatoloq lazımdır və buna cəhd eləmək lazımdır. Orada sizin uşağı xilas etmək mümkün deyil. Narkozun təsirindən uşaq şoka düşübdü. Bizi saldılar uşağın yanına ki, baxın, uşağın ürək döyüntüləri var, uşağın saturasiyası var. Mən özüm hospitalda, yəni belə şeyləri özüm şahid olmuşam, özüm yaşamışam şəxsən, özüm 6 dənə əməliyyat keçirmişəm mən. Ən azından anlayışım var, ürək döyüntüsüdür, ürək saturasiya, ürəyin oksigenidir, sistem qoşublar. Deyirlər ki, sistem bədən qəbul edir, siliyə çıxır. Həkim, girirəm həkimə yalvarıram. Balamın səbəb olan həkimə göz yaşına nətər yalvarıram. Ayağına çöhmüşəm, yalvarıram. Nə olar, evimi sataram. Kirələrdə qalaram, nə olar, qoyma balam. Bir dənə oğlum var. Nəsə, dedi, bizə yəni, özünü haqlı çıxarmaqdan ötəri deyim, nə deyim, bizə deyir ki, sizin uşaqda nəsə bir xəstəlik var idimi? Ay həkim, nə xəstəlik? Yox idi, heç bir şey, şükür Allaha, gülə-gülə, danışa-danışa, özüm səhər tezdən uşağımı götürüb aparmışam ora. Gəh, otaqdan çıxdı ki, uşaqda şəkər 200 ol. 200 neçə idi? Sən heç mənə şəkər deməmsən axı. Şəkər şübhəli idinsə, şübhəli idinsə. Analiz verir. Mən analiz verir. Mən bilmirəm. Mən cahiləm. Mən savadsızam. Oxumamışam. Evlad Allah payıdır. Veribdir. Mən bilmirəm. Da sən deyim ki, bundan da ver. Xahiş edirəm. Cavid, ehtiyatda olaq. Bundan da ver. Axşam saatlarında OMED Bakıdan, Uşaq Tibb Mərkəzindən, Araz Göktor öz hesabına bilinməsin deyə, öz hesabına çağırdılar. Gecəliklə gəldi. Həkim gəldi, baxdı uşağa, qapları bağladılar. Nə inədilər, nə inəmədilər, sonra çıxdı həkim, bizi çağırdılar, hamını çağırdılar otağa. Həkim başladı, valla mən belə baxıram ki, burada həkim... Göktür prosedurları həkim doğru. Həkim doğru yerinə yetiribdir, burada mən başqa bir şey görmürəm. Bəzi təyinatlar var, onları indi bəzilərini dəyişmişəm, yenə də tədbiq olunacaqdır. İnşallah ki, yaxşı olar. Yenə anası da, mən də, qonumlarımız da yalvarırıq, gəl kimi, getməyin. Elə bilirik ki,
Vay kim, nə bilim, ümid axtarıram, ümid axtarıram, işıq axtarıram. İki evladım qayıtlar, bəlkə o 1% ola, 2%, bəlkə sonra ola 5%, inşallah. Həkim getdi, dayanmadı. Çıxdı getdi, işi bildi, getdi. Axşam saatlarında yenə axşam oldu. Eynən dayandıq, gözlədik orada. Səhər Gəncədən, Gəncə Beynəlxalqdan həkim çağırdılar. Gəncə Beynəlxalqdan gələnlər yenə əməliyyatxanaya girəndə mən də girdim içəri. Əməliyyatxanaya mən də girdim. Bütün həkimlər hamısı mənim üzümə baxırdılar. Qorxudan ki, bu həkimlər bu dəqiqə deyəcəkdir, bu da biləsidir, atası biləlidir. Uşağın gözlərini araladılar, onlar məni tanımadılar. Ona görə bilmədilər. Gözlərini açdılar, baxdılar və bir kəlmə söz işlətdilər ki, artıq uşaqda beyin ölümü var. Dayanamadım içəri, çıxdım çölə, soruşdular, niyə çıxdım, dedim, heç. Heç ki, mən sənə demədim yenə. Səhər bu, yenə Gəncədən gələn həkimlər yalvardıq ki, onlara nə olar, mümkünsə Gəncəyə təxliyə eləyək, mümkünsə. Onlar ya bizə dedilər ki, təxliyə olunmayan bir xəstə yoxdur, təxliyəni yəni biz çox yerdən mümkündür eləmək, amma yolda baş verəsi bir hadisəyə biz cavab deyilik. Biz dedik ki, aparaq, sonradan bunlar dedilər ki, Gəncə Beynəlxalqda yoxdur. Uşaq klinika, uşaq şöbəsi yoxdur. Nəsələn, gördük ki, bunlar da çıxdılar, getdilər. Heç kim istəmir. Bundan sonra regional hospitalın başlayan reanimatoloqu Polat müəllim, bir də Kurtuluş, doktor Kurtuluş, bunlar da gəldilər. Bunların, bəlkə də bunların ən yazığı gələn bunlar oldu bizə. Ki, uşağı götürək aparaq regional hospitala, təxliyə eləyək ora. Skor çağırdılar, təcili tibbi yardım özlərindən çağırdılar ki, orada təcili tibbi yardım maşında hər cür avadanlıq var. O maşından təxliyə eləyə biləcək. Yaxın məsafət inşallah yaxşı olar. 1% bu uşağın beyni tomografiyadan keçməlidir, ürəyi ekodan keçməlidir. Bizdə artıq başqa əlacımız, ümidimiz yox. Razılaşıb yola saldıq. Özümüz də getdik regional hospitala. Regional hospitalda ora qədər həkim Polat həkim mən ki, yaxşı gəlmişik, yəni bir tərsliyi olmayıbdır. Üstündən bir saat, saat yarım keçəndən sonra uşağı düşürüblər. Hava balonundan saxlamışlar uşağı. Düşürüblər tomografiyaya. Tomografiyaya düşürüb qaldırdılar. Mən düşdüm mənfi 1-ə. Mənfi 1-də idi tomografiya. Düşdüm, gördüm ki, həkim oturuş var da. İndi mən atayam, ürəyim yanır. Mən sadə yalvarıram. Oturuş da var, oturuş da var. Ayağımı da qaldıra bilmirəm. Elə oturub. Mənə qaydasan ki, həmin günü məndən soruşmuşdu ki, uşağın koronası gəlməyibdi. Mən zəng elədim. Yevlax şəhər mərkəz xəstəxanasına tez avtomatik göndərdilər ona, negativ. Girdim, soruşdum ki, həkim, sizə göndərdim. Dedi, hə, göndərdilər, negativ, hə. Təzədən regional hospitalda mənə deyir ki, tomografiyada uşağın sağ yoxsa sol ciyarında korona təsbit olunub. Demək, bu insan nağarıbdır. İnsanda bir İnsan sözünün mənasını mənə elə gəlir ki, bu insan başa düşmür, həqiqətən deyirəm sizə. Ölmüş bir uşaqdan qan analizi götürüb göndəribdi. 19-cu günü atamın telefonuna SMS yenə negativ gəlibdi. İkinci bir səfər yenə götürübdü ki, bəlkə özünü vəziyyətdən çıxardı. Polat həkimlə görüşmək istədik regional hospitalda.
düşdü aşağı, məni qaldırdı yenə yuxarı ki, əlləşmişik. Aşağı düşəndə uşağın bir daha ürəyi dayanıbdı. Əzədən zorla mən masajla uşağın ürəyini qaytarmışıq. Üstündən bir yarım saat keçmişdi. Uşağın yaxınlarını çağırdılar. Mənim halım təmiz pis olduğuna görə əmim oğluyla bacanağım girdi. Çox qorxdum ki, yəni mənə pis xəbər verir. Çıxdılar ki, yox, heç nə yoxdur. Bir qədər keçəndən sonra gördük ki, Polat həkim əynini giyinibdir, düşüb aşağı. Ki, hamı buyurdu qabağına ki, ay həkim, nə oldu, niyə düşmüşsünüz aşağı? Bizi oradan kənarlaşdırmaqdan ötəri ki, burada olmasın, haqqı olmasın ki, bizə bir belə bir açıqlama verdi ki, Səhiyyə Nazirliyindən Ağdaş rayon mərkəzi xəstəxanasına briqada göndərilir. Uşağı təxliyə eləmişi təzdən ora, bizdən icazəsiz. Amma halbuki uşaq dünyasını dəyişir ki, burada olmasın haqqı. Orada yenə bildim, haqqı düşdü, mərkəz birbirinə qarışdı. Getdik Ağdaş şəhər mərkəzi xəstəxanasına çatanda gördük ki, yoxdursa bir 30-40 nəfər polis heyəti murğun qabağında düzülürdü. Çatdıq murğun qabağına, hər şey bəlli oldu. Sadəcə mənim dediyim oldu ki, mən özüm yenə deyirəm, 5-6 dəfə əməliyyat olmuşam. Orqanların, 5 orqanımdan 3-dən paras yoxdur, 2-dən bütöy yoxdur. O acı Allah heç kəsə göstərməsin. O acını mən o qədər hiss eləməmişdim. Canım ağrıydı, söhbət yox. Bir dənə güclü olan ürəyim var idi. O da bilmirəm, qurban olum Allaha. Mən istədiyim odur ki, bu insanın əlində birinci işi deyil, beşinci də deyil. Həkimin adını soyadını zəhmət olunsa bir də təkrarlayın. Həkimin adı Anastazolov, Məsumov Nizaməddin, Məsumov Nizaməddin, dramatolog Əliyev İdris. Mən sadəcə istədiyim odur ki, bu dünyada olan ədalətdən bu dünyada ona da pay olsun ki, bəlkə mənim ürəyim dinçləşir. Anasına yazın, mən bəlkə anasının ürəyini biraz rahatlıq tapa ki, 5 ildən sonra, 3 ildən sonra belə bir insan mənim kimi 5 il, 6 il evlada baxıb zorla böyüdüb, belə məsuliyyətsiz insanlar əlindən alınmasın. Alan Allahdır, mən də bilirəm. Şükür məsləhətinə. Amma belə məsuliyyətsiz insanlar valla, geçsin başqa iş görsün. Bir ata kimi, xayişi, baş prokurorluq, təbib rəhbərliyi, izbari tibbi siğorta agentliyindən xayiş edirəm ki, bu məsələni məsuliyyətli aydınlaşdırılıb ortaya çıxarması barədə xayiş edirəm. Mən bir daha müharibədə bir travma, belə bir travma xayiş edirəm bir ata kimi, heç kim daha ürək yanmasın. Bundan sonra istəmərəm ki, kimisə evlad acısı çəksin, belə bir məsuliyyətsizlikdən kimisə ürək yansın. Xayiş edirəm, çox xayiş edirəm, dönə-dönə. Kimin günahı nədirsə, cəzası nədirsə, mənə kömək eləyəm. Xayiş edirəm, cəzasını çəksin.